olan değerlere geldikten sonra onu kommunikatif şekilde kooperatif mentalite formalaştırarak onu özümüzden sonrakilere ötürmek bacarırız. Yani kendi kooperatif mentalite hansı ki bizim hamı sahiplenmeli, onu bizden sonraki insanı ötürmek bacarırız yerlerine. Çünkü bu bacarıklarını yerlerine o bir... Burada hamı ve xüsusi biyolojiya, tip bilgiler olan insanlar bilirler ki, hayat özü suda yarar. Tam bu kuansiyon su damarlarında gerler gibi çıkabilirik ve oradan basit başlayabilir. Mən olur ki, insan dini doğmanda körpə olar ki, onun 90-97% bədəni sudan ibarət. Çox böyük bir rəqəmdir, mənim üçün mənə rastlaşmışsınız. Və yaş artdıqca bu rəqəmlər başlayır azalmağa 85-75-65-50 və 60 yaşdan 100 yaş arası artıq 50%-dan aşağıda düşəbilir və 20%-ə qədər gəlib çıxa bilir. Bu canlı bir mübahisə var sizin ekranınızda. Əgər biz bütün bədənimizi, neyronlarını lampaya qoşsaq, lampa yana bilər. Elektrik gücüyle. Bu dəqiqə bizim hamımızın beynində soyduzda olan lampa enerjisində elektrik var. Əgər sizin beyninizi soyduzunun lampasına qoşsaq, soyduz yanacaq, lampası yanacaq. Bu qədər güclü bir şeydir. Var, lampa dalgalar, delta dalgalar, gamma dalgalar, delta dalgalar, teta dalgalar, 5 dalgalar. Ən zəifi delta və teta'dır, uşaq dalgası kimidir. Bu adamlar kitab okuyanında həmin dalgalar insanı təhsil edir. Kitab okuyursan, kitabı 30-40 qalırsan, və o zaman bu dalgalar gəlir sənə. Və sənə kitab okuyur, və peşəyən bir istirahat edir. Bir yandan gəlir, baxın, bu istifadə edə biləcək. Gəlir baxaq, bizim üçün bağlı ilkastan nədən ibarətdir və bizə həyatımızın bir həyatı üçün bağlı ilkastan nədən ibarətdir. Həmsədir, maliyyət səhəlində bir həyatı ilə bilmək, həyatı məqsədi vardır və istəyi vardır. Və bu minvalla həmin insan öz şəxsi təhsilinə və kariyerəsinə zaman aydır. Və bu minvalına həmin insan nəyə və dövrdən sonra, ali təhsil aldıqdan sonra başlayır şartlarına. Və həmin şartlarına... Vətən, vətənlər, aynə, biz, Azərbaycan!